Devam edirik, hörmətli tamaşaçılar. Yəqin ki, paytaxt küçələrində, metroda, eləcə də digər qapalı məkanlarda gözdən əlillər üçün nəzərdə tutulan sarı cığırlar hamının diqqətini cəlb edib. Həmçinin piyada keçidlərində qurulan panduslar. Amma təəssüf ki, bəzilərimiz bilərək və ya bilməyərək belə şəxslərə dəstək yox, əngəl oluruq. Növbəti sujetimizdə əməkdaşımız Röya Qarabağlı məhz bu barədə danışacaq. İnklüziv həyat. Bəlkə də çoxumuz üçün aydın deyil bu həyat modeli. Bütün insanların, xüsusilə əlilliyi olan şəxslərin cəmiyyətdə ictimai iştirak səviyyəsini artırmaqla müxtəlifliyin qorunmasıdır. Yəni, əlilliyi olan uşaqların birgə həmyaşlıları ilə birlikdə böyüməsi. Bir-birindən yalnız fiziki və əqli fərqlənən insanların birgə yaşaması, ictimai, sosial, siyasi sferada birgə qərara qəbul etməsi. Bütün bunlar insanlar arasında anlaşma və hörmət hissini inkişaf etdirir. Eyni zamanda əlilliyi olan şəxslərə qarşı həssas davranışı da unutmaq olmaz. Ölkəmizdə əlilliyi olan şəxslərin maneəsiz hərəkəti üçün böyük sosial layihələr icra edilir. Bu layihələrdən də biri səkilərdə pandusların quraşdırılmasıdır. Ancaq buna baxmayaraq bu dəfə sürücülər əlilliyi olan şəxslərə maneələr törədirlər, belə ki maşınlarını bu şəkildə pandusların qarşısında saxlayırlar. Uzun müddət əlil arabasından istifadə edən müsahibim Cavid magistr təhsil alır. Deyir ki, dərsə gedib gəlməsi ilə bağlı müəyyən çətinliklər yaransa da, bu çətinliklərin bir qismi artıq aradan qalxıb. Xüsusilə son illər paytaxtda əlilliyi olan şəxslərin rahat hərəkəti üçün şərait yaradılır. Onların avtomobillərinə xüsusi duracaq yer ayrılır. Arabaları ilə hərəkət edən şəxslər üçünsə səkilərdə düzəlişlər edilir. Hər şey aslında biz dövlətdən və yaxud da ki, qurumlardan gözləməməliyik. Nəyə görə, nümunə ilə deyə bilərəm. Məsəl üçün, parkinglərdə, əlillər üçün xüsusi parkinglər ayrılır, zonalar ayrılır və mən bir çox yerdə bunu görmüşəm. Düz olmayan yerlər də var, hamısını şamil edə bilmərik. Normalı bu həmin parkinglərdə sarı znak qoyulub ki, orada fiziki məhdiyyətdə insanlar gəlib avtomobillərini rahat saxlaya bilsinlər. Amma dediyim kimi, bizim sürücülərimizdə biraz bu znaka qarşı qeyri-ciddi yanaşma var. Parkingdəki sarı znakı, əllər üçün ayrılan znakı nəzərə almayan sürücülər burada da gəlirlər, bizim qarşımıza çıxırlar. Çünki həmin sürücülər bu səfərdə gətirirlər, həmin pandusların qarşısında maşınlarını saxlayırlar. Ölkəmizdə kifayət qədər uğurları olan bu gəncləri müəyyən mənada bizlər məhdudlaşdırırıq, bilərək və ya bilməyərək. Fərid idmançıdır, bir sıra yarışlarda iştirak edib, uğurlar qazanıb. Deyir ki, hazırda pensiyaların alınmasında bankomatların əl çatanlığı ilə bağlı maneələr var. Bir də parkinglərə daxil olanda ödənişi tək başına edə bilmirik, kiminsə köməyinə ehtiyac duyuruq. Amma ən çətini panduslarla bağlıdır. Adətən yollarda pandusa qoyulub ki, 50 olan şəxslər odan rahat idarə olunsunlar. Amma çox elə ki, belə bir şeylər qarşımda çıxır ki, o pandusların qabağında avtomobillər saxlayır. Və həmin sürücülərə xahiş etmək istəyirəm ki, sözünü gedə bilirsin. Amma oradan gedə bilməyən 50 olan şəxslər, onları düşünün, zəhmət olunca bir də maşını saxlamayın oradan. Sürücülərin də bu məsələ ilə bağlı fikirlərini öyrəndik. Sürücülərə mən yəni, özümü tutub deyərdim ki, belə bir şeylərə yol verməsinlər. Məhdudiyyəti olanlar, insanlar keçə bilmirlər də. Ona qarşı da nə bilim, bir sürücü kimi münasibətin pisdir. Əlillərin yolunu kəsmək olmaz. Pandosun qabağında maşını saxlamaq, yəni ki, ən azı cərimələnməlidir. Belə narazılıqlar və haqlı narahatçılıqlar vətəndaşlarımız tərəfindən bizə daxil olur müraciətlər və biz də bunları xidmət zamanında aşkarlayırıq. Sürücülərimizdən və hərəkət digər iştirakçılarına xahiş edirik ki, sağlamlıq imkanları məhdud olan şəxslər üçün yaradılmış infrastrukturdan düzgün istifadə etsinlər və nəzərə alsınlar ki, onların sərbəst və təhlükəsiz hərəkətini təmin etmək hər birimizin borcudur. Mənəvi borc bir yana, bəzi hallarda hüquqi öhdəliklər də nəzərə alınmalıdır. Hansısa bir sürücü öz avtomobilini düz onun qarşısında dayandırıbsa, parklayıbsa, bu o demək ki, bu dayanma durma ilə bağlı ən azı iki dənə tələb pozub. Tələblərdən biri odur ki, o piyada keçidinin üstündə və yaxud da piyada keçidinin 5 metrdən az yaxınlığında dayanıb, yol hərəkəti haqqında qanunun 52-ci maddəsi və belə dayanmanı qadağan eləyir. İkincisi odur ki, o dediyim kimi, pandusların əksəriyyəti yol ayrıcılarında olur, hərəkət hissələrinin kəsişmələrində. 52-ci maddəyə görə hərəkət hissələrinin kəsişmələrində və kəsişmə yerindən 5 metr məsafədə də dayanmaq qadağandır.
unutmayaq ki, tez-tez pozduğumuz qaydalar biz insanların rahat yaşamasını təmin etmək üçündür. Birgə inklüziv həyat naminə, ətrafdakı insanlara sevgi və hörmətlə yanaşaq. Röya Qarabağlı, Emin Qəhrəmanzadə, Xəbərlər. Bəzi həkimlər vətən